Systems firmasının car wash kitidir. Bu kit nə üçündür? Bunu həm siz şəxsi istifadəyə də ala bilərsiniz, həm də xanımlar öz yoldaşına, öz sevgilisinə hədiyyə kimi də ala bilərlər. Maşın yumaq üçün içində hər bir şey mövcuddur. Bax, maşını qurulamaq üçün həm sıxmadan, həm cızmadan rahat maşını qurulaya bilərsiniz bu dəsmalla. Və birinci mərhələ şampunu Delicat Wash-dur. PPF-li keramikalı maşına ziyan, rahat ziyan vermədən istifadə edə bilərsiniz bu şampundan. İkinci mərhələ şampundur, ruçnon şampundur, lollipopdur. Bunu da istifadə edənlər bilir ki, maşın üzərində qəşəng parlaqlıq, su qovuculuq verir. Özdə yəni 1 litr suya cəmi 30-50 qram arası qatıb rahat istifadə edə bilirsiniz. Bu şampunları qatmaq üçün həm əlcəyi, həm menzurkası da naborun içindədir. Və nano şampunu vurmaq üçün, yəni qupqalamaqdan ötürü süngər də dəstin içindədir. Bu dəstin qiyməti 60 manatdır. Yəni dəst formasında özünüz də hesablaya bilərsiniz, çox sərf eləyir. Bu məhsullar da yaxınlaşıb həm mağazalarımızdan əldə eləyə bilərsiniz, həm də bir marketdən sifariş verib özünüz də istifadə eləyib razı qala bilərsiniz.